danışır Mahaçqala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında Zöhrə Musayeva, rejissor pultu arxasında Svetlana Səid Hüseynova. Respublika rəhbəri vəzifəsini icra edən Vladimir Vasilyev Rusiya Federasiyasının Eritreya dövlətində fövqəladə və səlahiyyətli səfiri Azim Yarəhmədovla görüşüb. Respublika hökuməti sədrinin müavini vəzifəsini icra edən Ramazan Cəfərovun Rusiya Xarici İşlər Nazirliyinin Mahaçqala şəhərində nümayəndəsi Əmirxan Məhəmməd Dadayevin iştirak etdiyi bu görüşdə bir sıra məsələlər üzrə fikir mübadilələri aparılıb. Respublikanın hökumət sədri Artyom Zdunovun rəhbərliyi altında keçmiş yığıncaqda Dağıstanın pərakəndə satış bazarlarının fəaliyyəti sahəsində qanunvericiliyin pozulması hallarının qarşısını almaq istiqamətində həyata keçirilən tədbirlər diqqət mərkəzində durub. Zdunov xatırlatdı ki, ticarətin inkişafı və pərakəndə satış bazarının təhlili məqsədi ilə xüsusi komissiya təşkil edilib və onun koordinasiyası Respublikanın sahibkarlıq və investisiyalar agentliyinə həvalə olunub. Parlament tətili ərəfəsi son sessiyada xalq yığıncağının deputatları uşaq müavinətlərinin 38 rubl artırılaraq 112 rubldan 150 rubla çatdırılması barədə qanun layihəsini təsdiqləmişlər. Bununla belə Respublikanın Maliyyə Naziri vəzifəsini icra edən Əli İslamovun sözləri ilə müavinətlər köhnə normalara əsasən ödənir. İslamov 3-cü kvartalın yekunlarına əsasən yeni normalar nəzərə alınaraq bütün ödənişlərin əhaliyə çatdırılacağını bildirib. Respublika hökuməti sədrinin müavini Ramazan Cəfərovun rəhbərliyi altında keçmiş müşavirədə Rusiya Federasiyasının 2018-ci ilə təhlükəsiz və keyfiyyətli yollar əsas strateji inkişaf istiqamətləri çərçivəsində Mahaçqala şəhər aqlomerasiyasının nəqliyyat infrastrukturunun kompleks inkişafı proqramının tətbiqi gedişi diqqət mərkəzində durmuşdu. Qeyd olunduğu kimi bugünə müvafiq işlərin birinci və ikinci mərhələsində 80 küçədə baş almış təmir işləri paytaxtın 40 küçəsində tam başa çatdırılıb. Bütövlükdə 2018-ci ildə Mahaçqalada 99 şəhər daxili küçənin və paytaxtın giriş və çıxışını aparan 8 küçənin təmirini tam başa çatdırmaq planlaşdırılır. Avqust ayının 2-sində saat 19 radələrində Dərbəndin Narınqala istehkamında Mənim Dağıstanım kadr müsabiqəsinə sifarişlərin başa çatmasına həsr olunmuş mətbuat konfransı keçiriləcək. Tədbirdə Dağıstan Respublika rəhbəri və hökumət müdiriyyətinin başçısı Vladimir İvanovun müsabiqəyə daxil olan materialların dəyərləndirici blokunun rəhbər müavini Yuliya İvanovanın və müsabiqənin nəzarət şurasının üzvlərinin iştirakı ehtimal edilir. Avqust ayının 1-i Azərbaycan dili və əlifbası günü kimi əlamətdardır. Bu əlaqədə müxbirimizin şərhini sizə təqdim edirik. Azərbaycan xalqının dünya sivilizasiyasına bəxş etdiyi nadir töhfələrdən biri də Qobustan və Gəmi Qaya təsvirləri, həmçinin epigrafik abidələrdir. Tarixi faktlar sübut edir ki, bu qiymətli əsərləri yaradan xalq müxtəlif yazı növlərindən və əlifbalardan istifadə etmişdir. Qədim Manna dövlətində yerli yazı növü ilə yanaşı heroqliflərdən də istifadə olunduğu məlumdur. Ulu əcdadlarımız olan albanların 52 hərfdən ibarət əlifbası vardır. Ətraf dövlətlərdə olduğu kimi Azərbaycanda da İslam dininin yayılması ilə əlaqədar ərəb əlifbasından geniş istifadə olunmuş, 100 illər boyu ərəb dili, din, elm və təhsil dili rolunu oynamışdır. Lakin əsrlərlə müxtəlif xalqların mədəni əlaqələrinə xidmət etmiş ərəb qrafikası dilin səs sistemini bütün dolğunluğu ilə əks etdirə bilmir, onun quruluşu və xarakteri haqqında tam aydın təsəvvür yaratmırdı. Bu çatışmamazlıqlar Mirzə Fətəli Axundzadə başda olmaqla dövrün mütərəqqi marifçi ziyalılarında əlifba islahatı keçirmək ideyalarını yaratmışdı. Lakin o vaxt bu ideyanı həyata keçirmək mümkün olmamışdı. 1922-ci ildə Azərbaycan hökumətinin qərarı ilə yeni əlifba komitəsi yaradıldı. Bu komitəyə Azərbaycan dili üçün latın qrafikalı əlifba tərtib etmək tapşırığı verilir. Bu yeni əlifbaya keçilməsi yolunda atılmış ilk ciddi addım olur. 1923-cü ildən etibarən latın qrafikalı əlifbaya keçmə prosesi sürətləndirildi. 1926-cı ildə keçirilmiş birinci Ümumi İttifaq Türkoloji
Qurultayın tövsiyəsinə əsasən 1929-cu il yanvarın 1-dən etibarən Azərbaycanda kütləvi şəkildə latın qrafikalı əlifba tətbiq edildi. Bu hadisə Azərbaycanda savadsızlığın ləğv olunmasında mühüm rol oynadı. 1940-cı il yanvarın 1-dən Kiril qrafikalı əlifbaya keçmək haqqında qərar qəbul olundu. Sonralar Kiril qrafikasının Azərbaycan dilinin fonetik səs sisteminə uyğunlaşdırılması üçün Azərbaycan Kiril qrafikasında müəyyən dəyişikliklər aparıldı. Yarım əsrdən çox bir müddət ərzində Kiril qrafikası ilə Azərbaycan elmi və mədəniyyətinin qiymətli nümunələri yaradıldı. Azərbaycan öz dövlət müstəqilliyini bərpa etdikdən sonra latın qrafikalı Azərbaycan əlifbasının bərpası üçün tarixi şərait yarandı. Nəticədə 1992-ci ildə latın qrafikalı Azərbaycan əlifbasının tətbiqi barədə qanun qəbul olundu. 2001-ci ildə isə latın qrafikalı Azərbaycan əlifbasına keçid başa çatdırıldı. Latın qrafikalı əlifbanın tətbiqinin Azərbaycan Respublikasının siyasi həyatında yazı mədəniyyətinin tarixində mühüm hadisə olduğunu nəzərə alaraq, Azərbaycan Prezidenti Heydər Əliyev 2001-ci il avqust ayının 9-unda fərman imzalamışdı. Bu fərmanla avqustun 1-i Azərbaycan Respublikasında Azərbaycan əlifbası və Azərbaycan dili günü elan edilmişdi. Siz xəbərlər buraxılışını dinlədiniz.